Neyse gel bu bir hala çekeyim. Evet, sağlam bir iman vardı. Dostu yer yürü yoktur. Sen kadar. Bak bunu safa bindir bak buradır. Beyiniz lazımız hiç kapısında oturak yeri yoktu. Bu şəraitlə bunu saxlayın. Nə olsun da yəni oyunların qaldığı yer buradır da, hə? Şəraitsiz bir yerdə saxlayırsınız. Məhəllədə də ancaq hərriyirsiz də, yoxdur ortada. Heç nə yoxdur məhəllədə. Yox. Bu verdiyiniz nədir qoyunlara? Bu elə belə quru otdur, üçü saman. Saman verirsiniz. Hə, hə. Ot yoxdur mu verməyə? Yox, yox, ot yox. Əmi Allah xeyrinizi versin ilk öncə. Bərəkətli olsun. Sağ ol, sağ ol. Satmaq istəyirsiniz? Bəli, bəli, bəli. Neçə dənə qoyundur? 21 dənə, 20 dənə qoyundur qadın. Bir dənə batıq erkək. 8 dənə də quzudur. 8 dənəsi balalıyıbdır. O bir qoyunlar bəs? O birlərdə elə bir 4-ü 5-i boğazlı qalanda qoçun alır. Hə, yəni tez doğa biləsi var? Hə, tez doğa biləsi var. Eləsi var ki, bir 2 aya, 3 aya doğayıbdır. Baxın. Bunların ne, yani sortları nedir? Ne sortudur? Cinsli mi yoksa elə yeri sortdu mu? Ha, yeri sort. Bak kuzular yeri sortdu. Onlar da demedim yeri sortlar, o bir sortlar. Bu koçun özün nedir? Sortu var mı yoksa elə o da yeri sortdu? Yeri sortdu. O da yeri sortdu. O qala, qara dolaq deyirlər, nə deyirlər? Ondan deyil ki. Yok yok yok. Qara dolaq sortundan deyil. Ha. Bunları harda da bəs otarsan? Vallahi yer yoxdur. Bak elə qapıda, bacada, daha burada, bu yerimiz yok, yurdumuz yok. Ne vaxtdan saxlayırsan qoyun? Haradasa il yarım. Bunları il yarım da almışsan? He. Əvvəldən saxlamırdın qoyun? Yox, saxlamırdım. Aldım, o da hörüş yerimizi zəft elədilər. Ala bilmədik. Harada müraciət elədik, xeyr olmadı. Elə qalmışdı belə. Bizə saxlamaq Ən bunları tək-tək mi satırsan, yoxsa hamısını bir yerdən satmaq istəyirsən? Hamısını bir yerdən. Kom yəni satın. Kimsə istəsə 5-ini alsın, verə bilməzsən 5 dənəsin. Yox, məncə. Kom satmaq istəyirsən. Hı. Bəlkə kimsə imkanı yoxdur kom alsın. Qiymətlər nə təhərdir, qiymətlər? Qiymətlər elə bir hamısı bir yerdə 3800-də, elə bir razılaşarım. 3800 manat verən olsa? Hə, hamısını verəm. 21 dənə qoyundu. Hə. 8 dənə quzudu, 1 dənə də erkək. 21 qoyun, 8 Yo, quzu. 20 dənə qoyundu. 20 dənə qoyundu. 1 dənə erkəkdir, 8 dənə də quzudur. Hə, 20 dənədir qoyun. Hə. 1 dənəsi erkəkdir. 1 dənəsi erkək. Hə. Allah çox-çox xeyir versin, inşallah. Qoyunların neçə yaş var, nə tərdir qoyunlar? Yəni çox yaşlıdırlar mı, yoxsa şişək var mı bunlara? Hə, şişək hardasa bir 12-si, 13-ü şişək. 12-13-ü şişəkdir. Hə, hə. O biri qoyunlar çox qocadır mı? Yox, elə qocadır. Çin köhmü var. Dişləri yerində də. Hə, dişləri yerində. Quzular neçə günlükdür, yoxsa aylıqdır mı? Quzular aylıqda var. Nə bilim, 20 günlük var, 15 günlük var belə. Qoyunlardan sağmaq olar mı pendir yemək üçün? Hə, olar. Sağına getmir. Hə, niyə olmur ki? Prosto yer yurdun olsa, hə. Südü gərək yaxşı olsun. Bunlara yaxşı baxsan, əkiz bal almaq olar. Hə, hə, hə. Belə bir əkiz bal al. Biri ekiz balalıdır. Ha, biri de ekiz balalıdır. Dostum, yer yurdu olsa bunlar ekiz ekiz olan heyvanlar. Yani bunların otlanacak yeri buradır da. Ha, ha, yok. Yani bunu satmak sebebiniz sadece olarak yerinizin olmaması. Bəli, bəli, bəli. Yerim oxdu deyin, kalmışam bak böyle qoyun elinde kardeş. Elə burada məhlədə gəzdir. Ha, ha, elə məhlədə bacarlar, bakayım. Biz de değerli izleyicilerimiz, kimin ne alıq satqısı olsa zəng eləsin. Yalanlar zəng eləməsin, yalan, 3-4 yalandan alladıq, heç gəlib eləyən yox. Real alıcılar yani sizden ne alıq satqısı? Real alıcılar, yox, sen böyle belə alıcı olmayan ne var zəng eləməsin. Belki qiyməti öyrənmək üçün zəng eləyən oldu? Qiyməti öyrənir, o deyə o günləri biri zəng elədi ki, bu qiymətə 3500-ə versən gəlim aparım. Razılaşdın yoxsa? Hə, razılaşdım, gəlməz. İndi 3500 verən olsa verə bilərsənmi bunlar? Bəli, bəli, bəli. Təxmini neçəyə düşür bir dənəsi? Təxmini 100, 110 manat. 110 manata düşür dənəsi.
Bəli, belə qoyun iş 110 manata mənə elə gəl ki tapmaq olmaz. Əllə, əllə qalmışım bir yerdə malla. Bunu yoxsa yerim yoxdur. Yerim olsa vermərəm Allah. Hətta quzular da şey. Ha, quzular da yaxşı deyil. Quzular da yeri yoxdur. Çərəsiz yerdədir. Allah xeyir versin. İnşallah tezliklə satarsınız. Dəyərli izləyicilərimiz deməli əlaqə nömrəsini bax yerləşdirəcək. Videonun adı olan hissədə əlaqə nömrəsi olacaqdı. O nömrə qoyun satan dayının nömrəsidir. Yəni, kim istəsə, yəni almaq istəyən ancaq əlaqə saxlasın. Xahiş edirəm, yəni real alıcılarımızla gələsin. Boş yerə narahat eləməsin. Adını sağlam qoyun. Yəni burada da göz qabağında da heyvanlar. Əlaqə nömrəni bir dənə vurğula da. 31-79. Allah xeyir versin. İnşallah yəqin ki səhərə birisiylə bunlar da gedər. Dəyərli izləyicilərimiz, xahiş edirik, real alıcılarımız zəng eləsin. Bu qızı ələ örgənib. YouTube kanallarımıza abunə olun ki, daha bir-birindən gözəl videolar sizlər üçün gələcək. Yanın yemindən asılıdı da. Ha, yeri yoxdur. Yeri olsa. Onlar kameranı görür, onun üçün qaçırlar ki, düşünürlər. Bəli, demək olar ki, qoyunların hamısını artıq çəkdik göz qabağındadır. Yəni kiminsə xoşu gələrsə buyursunlar. Baxın, qoyunlar demək olar ki, hər biri burdadır. Bu qoçun bir 30 kilo əti varmı? 35 kilo. Da bu nədir verirsiniz? Samanı üyüdük verirəm, Çınar nəsə İşte da saman vermişsiniz? İşte da saman vermişsiniz. Hə, hə. Samanla sahibdə. Otarmağa yeri yoxdur, otmaq sahibdə. Yoxdur. Örüş yerimiz yoxdur, kəndin örüş yerini zəhv edirik. Bu buynuzlusu da bunun qoyundu yoxsa? Yox, buynuzlu o xaricdir. O başqa da. Hə, o satışda yoxdur buynuzlu. Allah xeyrinizi versin. Ha, İnşallah tezliklə alıcısı çıxar. Sizi də sevindirər. Allah köməyiniz olsun. Hə, sağ olun. Dəyərlilərimiz, o birisi çəkmədiniz, bunu çəkmədiniz? Yox, yəni o yox, yəni onun dedik ki, buynuzdu satışda yox. Yox, yox, bir də bunu deyirəm.